Gəncənin 3-cü mikrorayon ərazisində yol qəzası baş verib, xəsarət alan var. Hadisə zamanı Xəzər Lada və Renault markalı avtomobillər toqquşub. Nəticədə idarə etmədən çıxan Xəzər Lada markalı avtomobil aşıb. Nəqliyyat vasitəsinin sürücüsü 1959-cu il təvəllüdlü Ələkbərov müxtəlif bədən xəsarətləri alıb. Hadisə yerinə təcili tibbi yardım briqadası cəlb olunub və zərər çəkmiş xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.